Necəsiz? Belə, yaxşı deyil. Üç ildəki xəstəlikdən əziyyət çəkirsiniz. Bunu daha öncə nə ictimailəşdirməliyiniz? Peki yardımlar daha tez olardı. Mən fikirləşdiyim qədər özüm çalışdım ki, özüm öhdəsindən gəlim. Çox məkan, yəni xəstəxanalarda yatmışam. Ölkədə, ölkə xaricində. Bu elə xəstəlik oldu ki, ayaqda şişkin niyə mənə gəldi? Onu heç cür düzəldə bilmədilər. Sadəcə olaraq biraz azalırdı, sonra yenə təkrar olunurdu. Yenə də ki, o lap yüksək həddə çatır. Ondan sonra analizdə hepatit çıxdı. Onlar da özüm tədricən müalicə edirdim. Yəni xəstəxanayla, həkimlərlə. Və sonunda durum gəldi, çox pik nöqtəyə rast gəldi. Və qərar aldım ki, dostlar, qərar aldılar ki, bunu ictimailəşdirək. Siz də çox sağ olun gəlmişsiniz. Müəyyən saytlar var ki, hansı ki yazıblar. Bugün sağ olsun Qənirə xanım baş çəkməyə gəlmişdi. Yəni, bir iki qeydlər götürdü indi inşallah. Görək qismət. Sabah müayinə üçün xəstəxanaya gətirilir. Bəli, səhər burada Bakı şəhərində müayinə üçün xəstəxanaya gedəcəm. Ondan sonra yəqin ki, xəstəxanaya köçürüləcəm. Sənət yoldaşlarınız necə? Baş çəkirmi sizə? Müəyyən aşıq yoldaşlarım gəliblər. Amma hamısı demək olmaz, çünki mən tanıdığım çox sənətçilər var. Yəni, müğənnidən aşıqda, Respublikanın bütün əhatə edən insanlar, hələ ki, nəysə, yəni, gəlsələr də sağ olsunlar, gəlməsələr də. Mədəniyyət Nazirliyindən də maraqlanmayıblar. Biz bugün onlara yazdıq, dedilər, bu haqda maraqlanıb açıqlama verəcəyəm, hələ ki? Bugün Qənirə xanım da məlumat verdi, sağ olsun. İndi görək, yəni olmalıdır, yəni sağ olsunlar ki, cavab verdilər ki, məşğul olaraq, yəni nə imkan dairəsində. Həkimlər nə deyir xəstəliklə bağlı? Müalicəsi nə qədər müddət olacaq? Çünki bildiyim qədər həm sizdə piylənmə gedir, həm hepatitdir, həm də ki, ayağınızda şiş. Demək, hepatitin müalicəsi bu 5 ilə zaman 5 il ərzində olmalıdır. Ayaqda indi o səhər ki, yəni cavaba baxır da, hansı ki, onlar boynuna götürəcəklər, yoxsa yox, bax bu şəraitdə. Qaldı piyləməyə də cərrahi əməliyyat olmalıdır, mədənin kiçilməsindən bağlı. Belə sıradan, çox o, bilsiz açıq da hamısı bir-birinə qarışdığı üçün çətinlik yaradır. İnsanlara çağırışınız nədir bu yardımlarla? Çünki məbləq böyükdür. Qənirə xanım da gəlir ki, əsas dövlət iş adamlarıdır, imkanlı şəxslər kömək eləməlidir. Yəni, fərdi şəxslərin xırda-xırda kömək önəmlidir. Lakin böyük məbləq olduğu üçün mən elə Qənirə xanımın dediyi kimi
imkanlı şəxslər, yəni devlet tərəfindən, devletdə olmayan insanlar, hamısını yəni bu işe çağırıram. Çünkü el tutmaq elden kalıp ve hemen yeniden sahnelere qayıtmaq istəyirəm. Bugünkü devirde mesela indiki vaxta yerimək çətindir. Hatta oturmaq belə çətindir. Her şey onlardan asılıdır. Sağ olsunlar köbək eləyənlər. Eləməyənlər de sağ olsun. Ailənin tək kazanmanız siz? Bəli. Mənim. İki uşaq, evladınız var. Bəli, bir kızım, bir oğlum var. Az yaşlı.